Artmaraq, sizin əməkdaşlarınız ilk öncə onun şəxsiyyət vəsiqəsini yoxlamayıb, seçki bültenini verib, səs vermədə iştirak edibsə, o mənim günahım deyil. O sizi qanun pozuntusu siz və sizin əməkdaşlarınız eləyib. Mən qanun pozuntusu etməmişəm, məndə hər dəqiqə görüntü alınır. Yəni ilk öncə siz onun şəxsiyyət vəsiqəsini yoxlayıb buraxardınız. Mən də Sabunçu rayon qeydiyyatındayım, nə olsun, onda gəlin burada səs verim, deyim yoxlamırlar. Bunun axı özü qanun pozuntusudur. Xanım qeydiyyatda buralı deyil. Xanım qeydiyyatda buralı isə ilk öncə iki məntiqə gəzdi, bu bir. Daha sonra isə xanımın siz şəxsiyyət vəsiqəsini yoxlamamış, səs vermədə iştirak etməsinə şərait yaratdınız. Səbəb? Çünki işinizə məsuliyyətsiz yanaşırsınız. Yəni siz bunun ciddiyyətini almamırsınız, amma bu gün bu şəffaf keçirilməli idi. Ciddiyyətini alsaydınız, ilk öncə sizin üzvləriniz, katibləriniz düzgün işin yerinə yetirərdi. Hər bir yeni şəxsiyyət vəsiqəsi yoxlanmalıdır, o aparatı niyə görə sizə veriblər? Niyə xanım hər məntəqəyə girəndə tələm-tələsik girir, çıxır, gəlir, çıxır? Biz birinci dəfə deyilik bu karuselləri çəkir, biz dəfələrlə karusel çəkirik. Hansı partiyada üzvüsünüz? Milli Demokrat Hərəkət Partiyası. Saat neçədə buradasınız? Səhər tezdən, 8-in yarısında. Sizin gözünüzün önündə bültenlər açıldı. Bəli. Saat neçədə? Saat neçədə? Baxmamışam. Məntəqə sədri bildirdi ki, bültenlər açılanda... Hər şey ideal keçib, hər şey real olur. Qanun pozuntusu yoxdur. Olmuyor. Axı mən çəkiliş apardığım zaman bir qanun pozuntusunu aşkar etdim ki, şəxsiyyət vəsiqəsi yoxlanılmamış. Mən görməmişəm, hər şey yerində. Və siz burada nə işinizi yerinə yetirdiniz? Axı siz müşahidəçisiniz. Siz nəyə görə qoyublar bura? Hansı partiyadandır? Milli Demokrat Hərəkət Partiyası. Sizi partiyadan qoyanda nə deyib göndəriblər bura? Təlimat keçməyiblərmi? Təlimat keçməyiblər bura gələndə? Saxtakarlıq olanda protokol... Yox, saxtakarlıq olanda protokol aşkar etməlisiniz, etməməlisiniz. Mən görməmişəm saxtakarlıq. Nəyi görməmişsiniz? Axı burada biz bir dənə saxtakarlıq aşkar etdik, mətbuat işçisi olaraq. Hər şey realdır, hər şey... Xanım, görüntülər qeydə alınıb. Reallıq olsaydı, xanımın şəxsiyyət vəsiqəsi yoxlanılmamış, şəxs vermədə iştirak eləyə bilməzdi. Hansı reallıqdan danışırsınız? O birisi qapıda yoxlanandan sonra bu növbəti məntəqəyə bu insanlar girib. Siz məni çıxarda bilməzsiniz. Mən onu, ondan çöpəm. Beləməyin, deyiləməyin də, mən bilirəm. Yəni ki, o insan yoxlanandan sonra... Oradan gəlməyəndə psixoloji qoruyor. Salam da, bizə nədir? Burada nədir? Siz qanun pozuntusu yaradırsınız burada. Mən? Bəli. Çünki sizin işinizi şəffaf yerinə yetirmirsiniz. Niyə? Karuselə şərait yaradırsınız. Niyə? Çünki o insanlar, o seçicilər, o məntəqədən keçiblər. Keçdilər. Onların barmağına mürəkkəb vurulub-vurulmamağı sual altındadır. Siz buradan o işinizi düzgün yerinə yetirmirsiniz, həmən insanları səs vermədə iştirak etməsinə şərait yaradırsınız. Hansı səbəbdən? Siz çox məntiq elə danışırsınız ki, yəni öyrədilmiş bura gəlmiş. Yox. Öyrədilmiş deyiləm, xanım, mən jurnalistəm. Sizin etdiyiniz səhv işlər və baxın, siz qapıdan gəlirsə, o insanlar növbəti məntəqədən keçdilər, yoxlanılmamış, bu məntəqədən də səs verməyə, iştirak etməyə başlayıblar. Niyə görə yox? Hardan bilirsiniz? Hardan bilirsiniz? Axı siz bizim gözümüzün qarşısında yoxlamadınız. O insanlar buradan keçmədi, siz yoxlayasınız. Orada yoxlayıb. O insanlar növbəti məntəqədən keçdilər. Orada yoxlayıb, oradan ilk öncə qapıdan girəndə yoxlayırlar və mürəkkəbə yaxınlaşandan sonra, abratqa ikinci dəfə yoxlanılmır, təkrar. Mürəkkəb vurulur. Yəni, siz nə bilirsiniz, o birisi məntəqənin yerinə nə deyə bilərsiniz? Xəylə müəllimə yoxlayacaq, xəylə xanım. Yox, o məntəqənin yerinə nə deyə bilər? Onlar düz demir, o səhv edir. Biz düz deyirik, siz səhv edirsiniz. Onun əliyi də düz deyir. O düz demir, o qətiyyən düz demir. Çünki mən haqqımı bilirəm. Siz haqqınızı bilmirsiniz, siz o birisi məntəqədən yoxlanılmış və yaxud da yoxlanılmamış bir insanı siz buraxırsınız. Siz karuselə şərait yaradırsınız burada. Saxtakarlığa şərait yaradırsınız siz burada. Xeyr, burada neçə məntəqə olmasına baxmayaraq, saxtakarlıq etməyin. Sizlər müşahidəçilərsiniz, bu şeyləri görmürsünüzmü? Protokollar tərtib etmirsinizmi? Bax, burada yetərincə qanun pozuntusu var, saxtakarlıqlar var. Görmürsünüzmü? Axı, xanım, bu dəqiqə, bax, görüntü gedə-gedə saxtakarlıq var. Siz nəyə görə təyin ediblər burada?
özünüzü təqdim edərdiniz? Bir dəqiqə. Özünüzü təqdim edərdiniz? Həm, vəkilisiniz. Bəy, sizin səlahiyyətli nümayəndənizə, müşahidəçilərimizdən kimsə var burada? Olmalıdır. Məşvərətçi, müşahidəçiniz. Yenə də bu məntəqəyə gəlir, sokaqdan gəlir. O məntəqəyə gəlirlər, onun girişində gəlir. İstəyir, nümayəndə olsun. Biz də nümayəndəyik. Həm yeri gəzə bilərlər. Yox, gəzə bilərlər, sən hiç verməyik. Sizin məntəqəyə girişiniz yoxdur. Mənim işimdir çəkmək. Oradan girdi, oradan girdi. Yazılsa da bu belə bir malum için, hər şey görürsə malum. Xanım, siz niyə məntəqə sədrinin yerinə sualları cavablandırırsınız? Siz kimsiniz? Sizin vəzifəviz burada nədir ki? Mən namizədəm. Mən çəkmək ixtiyarım var. Mən də dairə üzrəm, Dairə üzrə müşahidəçisiniz. Sizin ixtiyarınız yoxdur ki, məntəqə sədrinin yerinə cavab verəsiniz. Gözəl xanım, bax, şimdə bir yeriniz olur. Vaxtında yer səhv qoyulub, özünüzü keçsiniz. Bəy, indi o keçdi, hə? Tutublarda, indi tutublar. Bir dəqə özür istəyirəm. O nə tutublar? Bəy, bir çəkiliş aparan zaman görüntülərdə də var. Sizin məntəqədən girən şəxslər növbəti olaraq yoxlanılmamış bu məntəqədə səs vermədə iştirak etdi. Harda? Bu məntəqədə, sizin məntəqədən girən şəxs. Bəli, görüntülərdə də var. Var, söz haqdaşdırır. Yəni, var. Var, yəni siz bu məntəqənin müşahidəçisiniz, yoxsa necə? Yox. Yəni, siz hansı məntəqədəsiniz? Xahiş edirəm, o birisi məntəqədə olan sualları cavablandırın. Dairə Sezgi Mərkəz Sezgi Dairəsində sizə nə deyilmişdi? Mərkəz seçki komissiyasından deyil, dairə seçki komissiyasından mənə zəng vurularaq seçkiyə müdaxilə eləməməyim tələb olundu. Halbuki mən siz burada qanun pozuntularını aşkar edirsiniz. Bəli, mən qanun pozuntularını təkcə mən deyil, bir neçə müşahidəçi, məşvərətçi qanun pozuntularını aşkar eləmişik. Və artıq növbəti məntəqədə mən tələb eləsəm də bütün bülletinlər ən birincisi stolun üstünə qoyulmalı idi, stolun üstünə. O qoyulmadı. Bundan sonra bu karusel hallarının burada artıq şahidi olmaqdayıq. Giriş kutuları da qeydə alın, onlar baxdılar, belə şəffaf olmalıdır. Bəli, şəffaf kutular döyün, çox məntəqələrdə şəffaf kutular qoyulmuyor. Siz kimsiniz? Mən Əli Bəyvola müəllimin vəkiliyəm. Bugün bu ərazi üzrə məntəqələrdə olan qanun pozuntuları haqqında Dairə Seçki Komissiyasına müraciət etmisinizmi? Etməmişik, indi gəlirik, indi edəcəyik. Axı, yetərincə qanun pozuntuları. Sizin buyurda məşvərətçi və müşahidəçiləriniz varmı? Var. Hər bir məntəqədə var. İndi biz mən vəkiləm, gəlirəm, bütün hamısını qeydə alırıq. Hər adı lazımdırsa məlumat veririz. Şəxsən mən namizəd olaraq Dairə Seçki Komissiyasına müraciət eləmişəm. Lakin oradan bu müraciətin qarşılığında, ilk olaraq şifahi müraciət eləmişəm. Akt da tərtib eləmişik. Lakin müraciətin qarşılığında mənə bu deyilib ki, siz seçki prosesinə müdaxilə edirsiniz. Kim deyib deyən şəxsin adı soyadı? Tahir Süleymanov, Dairə Seçki Komissiyasının sədri. Mənə xahiş edib ki, sən seçki prosesinə müdaxilə eləmə. Mən yəni, siz müdaxilə etdiyim hüquqlarınızı bərpa etməyə mən seçki prosesinə müdaxilə eləməmişəm. Sadəcə elementar seçki qanunvericiliyinin tələblərinə riayət olunmasını xahiş eləmişəm. Oldu, çox sağ olun.